Ceyhun bəydən bir gün, 4 günlük xəbər yoxdur. Bilmirəm, hara aparıblar. Polislər tutub, polislərdən soruşuram, yerində demirlər. Bilmirəm, hara aparıblar. Hansı rayon polis şöbəsindən? Şəmkir rayonunun polis şöbələri tutublar. Şöbəyə aparıblar, hara aparıblar, bilmirəm. Getdim şöbəyə, şöbədə dedilər ki, bizlikdir, Bakıya apardılar, Bakılıqdır. Bilmirəm nə adını tutublar, hə, aparıb. Əvvəllər bu tür hallar baş vermişdi, ümumiyyətlə? Xeyr, heç əvvəllər heç belə şey olmayıbdır. Getmişdi Rusiyyətə, Rusiyaya, 3 aydır Rusiyada idi. Oradan da evimizə gəlmişdi, heç, 1 saat evdə olmadı. Elə evdə oturduq, söhbət elədik, qayıtdı, çıxdı, dostlarının yanına gedirdi. Belə bir də mənə xəbər gəldi ki, Ceyhunu tutdular, apardılar. Kim idi tutanlar? Polislər. Mən də tabi getdim şöbəyə. Şöbədə də madə edilər ki, bizlik deyil. Bunu Ceyhunu Bakıya apardılar, Bakılıqdır. Mən də gəlmişəm, bir gün, 2 gündür. Bakıda axtarıram, yerində demirlər, bilmirəm Ceyhun necə oldu. Son vaxtlar hansı işlərlə məşğul, yəni fəaliyyətin nədən ibarətidir Ceyhun bəy? Fəaliyyətini bilmirəm, nə kətçi adamıq, mənə kömək edirdi, işləyirdik evdə, məsələ, kətçi adamıq da heyvan saxlayırdıq, ətinə kirik, belə şeylə məşğul iduq. Sonra da 3 ay idi, Rusiyədə getdi işləməyə. Sürət bundan ötürü, bacısının yanına. Bütün vaxtı çatdı, 3 ay orada qala bilər. Ondan sonra qayıtdı, gəldi. Gəldi evdə də 2 saat heç olmadı. 2 saatdan olmadı, elə dostlarının yanına çıxmışdı küçüyə. Oradan da polislər tutdular, apardılar. İndi bilmirəm, para apardılar.